Muxtar Respublikada gənclərə böyük qayğı göstərilir. İstirahətlərinin səmərəli təşkili məqsədiylə müxtəlif tədbirlər keçirilir. Hər ilin yay tətilində Ağbulaq İstirahət Mərkəzində yay məktəbinin təşkil olunması da bu məqsədə xidmət edir. Naxçıvan Muxtar Respublikası Gənclər və İdman Nazirliyi, Gənclər Fondu, Həmkarlar İttifaqları Şurası, Yeni Azərbaycan Partiyası Naxçıvan Muxtar Respublika Təşkilatının Heydər Əliyev adına Gənclər Birliyi tərəfindən təşkil olunan növbəti yay məktəbi 3 gün davam edib. Yay məktəbinin bu dəfəki iştirakçıları Naxçıvan Dövlət Universiteti, Naxçıvan Universiteti və Naxçıvan Müəllimlər İnstitutunda təhsil alan tələbələr olub. Əvvəlcə iştirakçılara mərkəzin turizm imkanları, ərazidəki fəaliyyət növləri, həmçinin tədbirin təşkil olunma məqsədləri və proqramı barədə məlumat verilib. 3 gün ərzində müxtəlif idman və intellektual oyunlarda bacarıqlarını sınağa çəkən gənclərin Ağbulaq kəndinə gəzintiləri də təşkil olunub. Proqram çərçivəsində gənclər foto müsabiqədə və gələcək üçün maliyyə mövzusunda təlimdə də fəal iştirak ediblər. Həmçinin onlar keçirilən STEM təliminə böyük maraq göstəriblər. Bizim üçün sevindirici haldır ki, bu cür tədbirlər keçirilir və biz bu cür tədbirlərdə iştirak edirik. Boş vaxtlarımızı, asitə vaxtlarımızı yaxşı dəyərləndirə bilirik. Bugünkü tədbirlərimizin siyasında STEM təlimi var idi. Bu təlimi düşünürəm ki, gələcək nəsillər üçün çox önəmli bir təlimdir. Biz bugün yeni biliklər öyrəndik, yeni bacarıqlar əldə etdik. Mənim də orada öz maraq sahəm var və bugün həmin maraq sahəsinə dair çox maraqlı faktlar, bilgilər, məlumatlar öyrəndim və bu məlumatların özümdə inkişaf etdirib, özümü gələcəyin bir ixtisaslı mütəxəssis olaraq yetişdirmək fikrindəyim. Gənclər filmə baxıb, onlar üçün təşkil olunan konsert proqramını həvəslə izləyiblər. Yay məktəbinin sonuncu günü proqramı əsasən təşkil olunan fəaliyyət növlərində fərqlənən gənclər müsabiqə və yarışların qalibləri mükafatlandırılıb. Ağbulaq İstirahət Mərkəzində keçirilən yay məktəbində mən də iştirak etdim və bu 3 gün müddətində xəmsə, intellektual oyunlar, masaüstü oyunlar, foto müsabiqələr, təlimlər keçirildi. Həqiqətən də bizim üçün çox maraqlı oldu və burada keçirilən foto müsabiqədə mən də iştirak etdim. Bizim üçün fərqlilik oldu. Qeyd edək ki, Ağbulaq İstirahət Mərkəzində yay məktəbi davam edir. Hafizə Əliyeva, Şövkət Kərimli, Azər Fərzəliyev, Xəbərlər.